Tibbi Rəbbi Bölmələrinin İdarəetmə Birliyi Azərbaycanda koronavirusla bağlı mayın 31-nə olan statistik göstəriciləri açıqlayıb. Məlumatda bu gün ərzində Azərbaycanda koronavirusla bağlı 4384 test edildiyi bildirilib. Qeyd olunub ki, ölkə ərazisində indiyə qədər 398648 test aparılıb. İndiyədək 63 nəfər COVID-19-dan dünyasını dəyişib. 3428 nəfər xəstəliyə qalib gəlib. Aktiv xəstə sayı 2003 nəfərdir. 85 nəfər reanimasiyada, 16 nəfər sürnü tənəffüs cihazındadır.